Vüsal buradadır. Vüsal da salamlayırıq. Nə avırır avırır oturmuşsan. yenə deyəsən. Deyəcək. Ailəsinə barışdıracaq onu. İnşallah, sevinci də mənim məlumatım var. Deyəcək, səbirli olun, səbirli olun. Bu məsələ, Vüsal, bu gün deyəcəkləri var, Vüsalın qərarı var. Biləcəksiniz nələrin baş verdiyini. Amma dünən Rəna, Kamran, son qərarın Rənanın zəhmət olması hazırlayın. Sujetlərimiz də olacaq, yeri gəlmişkən həkimlə bağlı. Onlar hər bir hazır olsun. Dünən son qərarını Rəna verdi. Rəna dedi ki, mən boşanıram, səbəb isə Vüsalın içki içməyidir. Vüsal da etiraf edir, deyir, içirəm, zülüm eləyirəm, arvadıma zülüm eləmişəm, ailəmə zülüm eləmişəm, bunu qəbul edirəm, demir eləməmişəm. Demir, bu adam bu sözü demir və buna görə də o çoxunda belə səmimi etiraflarına görə xoş belə deyə təəssüratlar aldı. Sakin, sakin olaq, səbirli olaq və dediyim kimi biz Vüsalla bağlı danışacaq mütləq qaydada. Amma, mikrofonu verin. Necə gündür, bax, gəlir, gedir Vüsal bəy. Bu gəldiyi müddətdə içkidən istifadə edirmi? Bəli. Çox təşəkkür edirəm. Səmimi söhbətin eləyir. Qubiyə getmiş, Qubadan gəlirəm. Qubada da, orada da tufov qaraq. Olmaz amma deyir. Mən deyirəm, təsdiq eləyirəm da, mən onu içirəm. Məsləhət görürsən başqalarına bəy. Başqalarına məsləhət görürsən ki, qəti. Mənim ailəm dağılıb burada, ailəm qaçıb bir-birinə. Yəni, mən təsdiq edirəm, yalandan nə deyim ki, içməmişəm. Yox, ən azından başlamaq olardı ki, bu neçə günlərdə ki, gəlib gedirsiniz. Mən özümə söz vermişəm burada, iki kimi. Mən malicəyə gedəcəm. Gedirsən mi? Bəli, malicə, ancaq. Bravo. Çox gözəl. Gedirsən malicəyə. Baş üstə. Bəs indi maraqlıdır. Gözümün ışığına görə gedəsin. Ooo! Şeyh! Biz mikrofonu şeyhimizə verəcəyik. Orada var. Mikrofon yoxdur bəyəm orada. Şeyhdə var. Hörmətli şeyh, barışmaq üçün gəlib bura. Deyir, müalicə də alım. 15 ildə içirəm. Niyə ailəmi dağıdım ki, deyil? Mübarizəsini apardı. Xanım dünənə kimi buradaydı. Bugün biz xanımı yerləşdirdik mərkəzə. Onun da uşaqları xəstədi. Space televiziyasından biz yerləşdirdik onu ora. Müalicə alsın. İndi bunu qınamaq olar mı? Olar. Mütləq olar. O özü müalicə olunmalıdır. O kimsə müalicə eləməlidir. Əgər ruhən, qəlbən, psixoloji baxımdan bu adam müalicə olunmaq istəmirsə, ona dəviyyə, dərmanla, köməklə filandan müvəqqəti boş şeylərdir. Bilirsiniz, mən həməşə fikirləşirəm ki, deyirlər dünyada ən hasan şey özgəsinə məsləhət verməkdir, amma elə deyil. Çünki bunun arxasında söz durur, məsuliyyət durur. İnsanlar xilqətən yarandığı gündən əllərliyə onsuz da bunlar, üzr istəyirəm, küfür əhliyidir biz insanlar. Babamız Adəm. Şeytan da satıldı və Allahın qəzəbinə gəldi. Biz də onu törəmələdiyik. Amma Allah Teala yenə bizim tərəfimizi saxladı. Bizə əsəb, səbir, dözüm, ondan sonrası tövbə, müqəddəs dəyərlər verdi ki, biz əgər düzəlmək istəyiriksə, qaydaq o kökə. Bax, sizə bir adı misal çəkin. Bir adam təsəvvür edin ki, gözü 50 ildir kordur. Və birdən təsadüf olur, qurban olum Allahın hökmünə, onun gözü açılır. O göz asılı adam ilk dəfə bilirsiniz, niyə tullayır? Niyə tullayır? Əsasın. O əsa ki, ona 50 göz yoldaşlığı eləyir. Birinci onadır. Yəni, bu insan xilqətində bu naşükürlüyü, üzr istəyirəm, var. Amma mühit, ailə tərbiyəsi, cəmiyyət və sözsüz ki, insan öz şəxsiyyəti, öz iradəsi. Mən yenə deyirəm, oğlum, mənim nəvəm yerindəsən, sənə qurulam, mən dünya görmüş adamım. Əgər sən özvə %100 inanmırsansa, elə müqəddə eyfarıya vəziyyətlə düşmüşsən, xoş gəlsin deyə, gülüş yaradın deyə bu şeyləri söz verirsənsə, söz Allahın deyə, söz müqəddəs şeydir, onun biri sözdə günahı kəfərəsində boyda olur. Və bu mənada əvvələn niyə içmirsən, nöş içmirsən, əgər içirdinsə, niyə ailə qurub xalqın qızın bədbaq eləmirsənsə və indi şükür Allaha da gec də olsa tövbə eləyib haqqa qayıtmaq istəyirsən, tövbə qapısı həmişə açıqdır. İndi sən buna kişi kimi, axıra kimi onun arxasını diyana biləcəksən mi? Çünki sən bir dənə günahın var artıq yazılıb, bir dəfə səhv eləmirsən. Həzrət Peyğəmbərimiz s.ə.v buyurur ki, mən bir dəfə mənə alladana Allah lənət eləsin. Yox, bacarıb ikinci dəfə allasın, Allah onda əstəğfurullah mənə lənət eləsin. Bir dəfə insan səhv eləyə bilər, cavandı, şəraitli, mühüddü. Amma bu ənənəv olanda,
sen bundan üzr istəyirəm, məzələnəndə bunun kəffarəsi, günahı da çox böyükdür. Elə bilməyən ki, heç kəs görmür. Allah da görür, bəndə də görür, əxlaq, mənəviyyat, milli mənəvi dəyərlər də. Hər şeyi görür. Daxildə hiss edirsə, yetsin. Daxildə sağalmalıdır insan, daxilində. Elə deyil, ay dostlar, ay qardaşlar. Çox sağ ol, Allah azadın canın salamat eləsin, o qardaşımdır. Mən məqsəd qoyuram burada, milyonların qarşısına. Qoymuşam. Ailəmə görə. Ailəmə eşitək. Ailəmə görə. Üç uşağım var. Məhv elədim. Malcəmə gedirəm. Malcəmə gedirəm. Amma Azadın məsələyə niyə aidiyyəti var, onu anlamadım. Azad içində qalıbdır. Bir həftədir mənim qarnım ağzımca. Azad içindir, qaldır. Valla, and olsun Allah. Pulum, yadım yoxdur. Yəni burada milyon baxır mənə, yox idi. Ay oğlum, bir dəqiqə özür istəyirəm. Sən ikinci günahı bilirsən, neynəmsən? Sən öz şəxsi kayfı üçün, ləzzəti üçün, yəni arağı içibsən, özü üzr istəyəndə keyf tutumsan deyə insan taliyin ləkələmsən, insanı bədbaq eləmsən. Dünyaya üç evlər gətmirsən, artıq onların qanında, genində səndən gəlmə alkoqol əlamətləri var. Xırda bir təsadüf, burada həkim var deyəcək, xırda bir təsadüf, onlar da təzədən o hissəri oyada bilir. Ona görə də sənin bugün məsuliyyətin, verdiyin söz, əməlin o qədər müqəddəs, o qədər pak olmalıdır ki, onda bir yolu var ruhan, qəlbən, içərdən Allaha sığınıb təmizlənmək olub. Kişi kimi gəlmişəm ki, söz verirəm. Dediklərinə bir əlavə icazə veriş eləyim, sıra ilə gələk, münasibət bildirək. Mən bu verilişə, şeyx, sizdən qabaq, yəni tarixçəsini bilirəm. Qardaş bura üst tut, xanım gəldi ki, boşanmaq istəyirəm. Qardaş da özündə cəsarət tapdı, gəldi verilişə. Xanımın dediklərini təsdiqlədi və eyni zamanda sağalmaq istədiyini dedi. Biz onu alqışladıq. Amma sizin dediyinizdə bir həqiqət var. Birinci insan özü bir bəladan xilas olmağı arzulamalıdır. Ümumiyyətlə, xəstə sağalmaq istəməsə, onu dünyada heç kim sağalda bilməz. Özü içindən istəməlidir. Bir də mən şeyx, sizdən fərqli olaraq siz xalqın sevimli aktyorusunuz, tanınmış adamsınız, öz sahəz var. Mən sizinlə çəkilişdən danışa bilmərəm. Bizim də öz sahəmiz var. Mən o insanların o el arasında rusca lomka deyilən bir vəziyyəti var. Onu görmüşəm. İstəyir alkoqoman olsun, narkoman olsun, başqa manlar çoxdur da. Onlar, hörmətli ekspert, onlar, mən narkoman deyirəm. Mən bir dəqiq qulaq asla. Elə azadına gedib vurduğundan bilir. Qoy danışaq da. Qoy danışaq da. İndi sən... Buyurun, olma mənim. Yəni, o narkomandan da pisdir, qardaş. Pis ola bilməz. Olar. Olar. Sonra deyərik, fasilədə deyirəm, niyə pisdir, nəyə yaxşıdır. Narkomaniya irsi ötürülmür, alkoqalizm irsi genetik ötürülür. Genotipə də təsir edir, fanatifdə də partlayış baş verir. İndi onlara mən girsəm, sən ola bilər o dili başa düşməyəsən, fasilədə danışarım. Sən əgər doğrudan da tərk etmək istəyirsənsə, iki gün buranın qonağısan, gedib Azadkildə deyirsən ki, axşam elədim. Heç olmasa bir gün özündə səbir tap, bunu eləmə. O mərkəzədir ki, sizi aparsalar, orada həqiqətən də Amil Məhəm reklamda deyir də. Azad, bir dənə sözü kəsim, Azad mənə araq verməyib. Azad məni güdürdü ki, araq içməsin. Adayla, mən əsləndir olmalı. Amma sən yaratdın, çıxdın, elədin. Azad mənə araq verməyib. Bilirsən, sənin bu etirafı... Söz da deyirəm, mən onu anlattım, getdim işte. Başa düşdüm. Bax, sənin Amil Məhəm dedi ki, burada səmimi ehtirafın, tamaşaçıların belə dırnaq arası rəğbətinə səbəb oldu, sənə inandılar. Amma sən indi bu tərk etməkdən, normal həyata qayıdışdan danışıb, arada bu gülməyin, bərəkətin, o rəğbətin xallarını, bonusunu yavaş-yavaş itirmədi. Axıra qədər belə o bonusu saxla. Mən sadəcə, niyə səni indiyə qədər yerləşdirmədilər ora, Amil Məhəmdən sonra soruşarıq, çünki o fürsət gəlmişkən getmək lazım. Söz verib getməli idim. Yəni, bax, içəridə də, qardaş, sən əgər özün istəsən, o qardaşlar var da, səni sağaldacaqlar. Darim adam olacaq, Loğma Məlim. Olsun da, nə dəxli var? Aydındır, Loğma Məlim. Amma şeyh demək istəyir ki, sən istəməsən, əlavə vəsait sərfiyyat. İstəməsəydim, Məlim, bura gəlməzdim. Bura gəlmirsən deyə milli qəhrəman zat döyürsən, qardaş, gəlmirsən, indi sən amilə sağol deyin. Öz ayağı ilə gəstəydin, bir 10 min xərci vardı da, pulun vardı deyə müalicə olasaq. Lazım deyil. Buyur, Anar, sən inanırsan mı, qardaş? Əlbəttə ki, yəni fərqi yoxdur reabilitasiya mərkəzi, Amil müəllim gördüyü hər bir reabilitasiya mərkəzi, yəni normaldır. İlk növbədə nə olacaq? O, bayaqları müəllim dediyi kimi, sizdə başlayacaq diskomfort.
Yəni ağrılar olacaq, psixoloji ağrılar gələcək. Yəni o ağrılar keçmək lazımdır. Reabilitasiyada yəni tam təslim olmaq lazımdır. Orada deyilənlərə əməl eləmək lazımdır. Yəni burada düşünməyin ki, getdin ora mən komfortu... Baş sonu eləyəcəm. Yuxusuzluq olacaq məndə. Yuxusuzluq, bir aya kimi yuxusuzluq olacaq. Bir dənə əziyyət çəkən yuxusuzluqdan əziyyət çəkirəm. Qardaşın da indi hal-hazırda ki, yəni bu vəziyyət ondan ibarətdir ki, yəni bu insanın həyatı dağılıb, problemlər içindədir. Yəni o ayıq başına o problemləri yaşaya bilmir. Gedir haradasa içkidən istifadə edirsən, amma səndə reabilitasiya mərkəzində elə bir yanaşma olacaq ki, yəni sən bütün həyatını sfer alan qaydasına qoyasın. Sağlamlığın bərpa olacaq, psixoloji durumun yerinə gələcək, yəni özünü araşdırasan. Əlbəttə ki, yəni alkoqolizmə gəlmə səbəbləri araşdıracaq. Bayaq müəllim dediyi kimi, yəni irsən ailə, yəni övladlar da baxırlar, travma yaşadırsan onlara. Onların da yaşlar var. Yəni bir onlara bir anlıq düşün ki, yəni o övladların da sənin davamçın ola bilər. Çünki övlad atasına baxır. Yəni onu da düşün, yəni qərar ver, düzgün sağalmaq. Aydındır. Rəna bizi eşidir. Bəli, buyurun şeyx. Sən bir söz dedin. Dedim ki, filan kəsə söz verdim, allatdım, o getdimişdim. Sən özü yalladımsan, o kəsə alladmamısan. Məsələ burasıdır. Sənin üçün istinad nöqtəsi qayda bilsin özünsən. Və üç evladındır, onların gələcək taliyyə həyatıdır. Xəstə anasıdır, bir də xanımındır. O adamın ki, özgənin, yad adamın qızın gətirib özə namus kimi qəbul eləmsəm, ondan üç evladın. Çox da tərbiyəli xanımdır, Rəyəmət. Və bundan o tərəfə sənin üçün müalicə tapılmayacaq yoxdur. Bə müalicəm burada da olur. O birisi müalicə də, tibbi müalicə deyil, lazım dava dərman, o da öz yerində. Amma için, ruhun təmizləsin. Vüsal, Rəna bizə işləyir, bilirsən, uşaqların müalicəsi ilə bağlı biz onu göndərdik bu gün. Artıq mənə məlumat verdilər ki, bütün analizlərdən keçirilib və uşaqların ikisi orada qalıb, biri Vüsalın yanındadır. Əl qərəzində onunla da bağlı baxarıq. Ananın yanındadır. Ananın yanında. Nə deyərdin Rəna'ya? Bax, indi bizə orada nə işləyir? Söz verirəm, gedirəm müalicəyə, kişim. Aha. Sağalım, gəlim. İnşallah ki, boşanma ona kimi olmaz. Çünki Məhəbbət xanım deyir, boşayacağım, amma... Ananızın yanında olan böyük oğlunuzdur. Məhəbbət məllim deyirsiniz, o... Qəti, o mənim aləmdir. O, heç vaxt o... Rəyən axı deyir, boşanıram. Anım dedi ki, mən bəni anım məllim. Qalın, qoyun sözünü desin, xahiş edirəm, çox xahiş edirəm hər birinizdən. Məhəbbət xanım... Bilirsə, bağlansa da, boşansa da mən gedəcəm o malcəyəm. Çox ola bilməsin. Xanımı gəlmişdi ki, Amil mənim, mənə vəkil ayır, imkanım yox, məni boşa, üç uşağına. Qardaş gəldi efirə, hamımız burada dilə tutdu xanımı ki, buna bir son müalicə müddəti şans ver, bunsuz da vayrı yaşayacaq. Sağalar, düzələr, gələr, eyvallah, bir yerdə yaşayın. Düzəlməsə, bizim bir həmkar vəkil də bura çıxır ekspert kimi, dedi ki, mən səni pulsuz boşuyum. Xanım da indiki ayağım bir ayaqqabıya girib, deyir, mən istəmirəm, ona şans vermirəm, ona güvənmirəm, qəti olaraq boşanmaq istəyirəm. Bu, mübahisə budur. Qəti elə olmayıb, danışdıq biz orada. Dedi, get malcıya. Dünən söhbət oldu burada, Loğman müəllim. Belə qərara gəldi, düzdür, biraz inatlaşdı dünən. Amma Məhbət xanım da belə söz verdi ki, biz boşuyuruq, boşayacaq. Bunun başqa alternativi yoxdur. Uşağım... Bir dəqiqə ömrüm, bir dəqiqə. Dedi bu şərtlə. Onsu da deyir, orada nə qədər, indi o siz hüquq dilidir. 3 aydan 6 aya qədər müalicə müddəti. 6 aya qədər biz orada bunu tam boşasaq belə. Mən dedi, söz verirəm, mən Məhbət xanım dediyi sözü deyirəm, yəni şahitsiz. Dedi, inşallah sən... Kişi kimi müalicə olub, gəlib ailənin üstə dursan, burada mən sənə qəşək bir toy deyəcəm, səni nikahada salacaq. İndi inşallah, gəl bax, bir nəfər, bir qardaşım. Mənə toy eləyən lazımdır, onun mən toy lazımdır. Yox, o məcazı mənada deyəcəm. Mənim nəsrim çöçüm var, onun mənə nəyəsə lazımdır.